Vərəm xəstəliyi ilə bağlı cəmiyyətdə yayılmış yanlış inanclar xəstələrin və onların yaxınlarının həyatına mənfi təsir edir. Bu mövzuda ən çox verilən suallardan biri isə vərəm xəstələrinin ailə qurub qura bilməməsidir. Bu sualın cavabı çox sadədir. Bəli, vərəm xəstəsi tamamilə normal şəkildə ailə qura, evlənə və sağlam övlad sahibi ola bilər. Amma bunun üçün tibbi qaydalara əməl etmək vacibdir. Birinci əsas məqam odur ki, vərəm cinsi yolla keçən bir xəstəlik deyil. Cəmiyyətdə vərəmin HIV və ya siflis kimi cinsi yolla ötürüldüyünə dair səhv bir fikir mövcuddur. Əslində, vərəm yalnız hava damcı yolu ilə, yəni aktiv xəstənin öskürməsi, askırması və ya danışması zamanı havaya yayılan bakteriyaların udulması ilə ötürülür. Bu səbəbdən vərəmin cinsi yolla keçməsi mümkün deyil və bu yanlış fikir tamamilə əsassızdır. İkinci vacib məqam xəstəliyin bulaşdırıcılıq dövrü ilə bağlıdır. Xəstəliyin ən təhlükəli dönəmi diaqnoz qoyulmadan əvvəlki və müalicənin ilk günləridir. Amma düzgün antibiotik müalicəsinə başlandıqdan cəmi 2-3 həftə sonra xəstə artıq ətrafındakılar üçün təhlükə yaratmır. Bu müddət ərzində bəlğəm analizində bakteriya ifrazı dayanır və xəstə bulaşdırıcı olmur. Əlbəttə ki, bu yalnız həkim nəzarətində olan xəstələrə aiddir. Müalicəni intizamla davam etdirən bir xəstə üçün ailə qurmaq və ya həyat yoldaşı ilə birgə yaşamaq heç bir problemi yaratmır. Üçüncü məsələ isə vərəmin irsi xəstəlik olub-olmaması ilə bağlıdır. Azərbaycanda geniş yayılmış bir mifə görə vərəm nəsildən nəslə ötürülən bir xəstəlik kimi qəbul edilir. Bu isə tamamilə yanlışdır. Vərəm genetik bir xəstəlik deyil, infeksion bir xəstəlikdir. Yəni, pnevmoniya və ya qrip kimi bir infeksiya olaraq müalicə edildikdən sonra gələcək nəsillərə ötürüləcək heç bir genetik iz buraxmır. Dördüncü və çox həssas bir mövzu isə vərəm xəstələrinin hamiləlik planlaşdırmasıdır. Burada qadınlar və kişilər üçün fərqli tövsiyələr mövcuddur. Qadınlar üçün aktiv vərəm müalicəsi zamanı hamilə qalmaq məsləhət görülmür. Bunun iki əsas səbəbi var. Birincisi, müalicədə istifadə olunan ağır antibiotiklər dölün inkişafına mənfi təsir göstərə bilər. İkincisi isə hamiləlik ananın immun sistemini zəiflədə bilər ki, bu da xəstəliyin gedişatını çətinləşdirə bilər. Ən yaxşısı, tam müalicə kursunu adətən 6 aydan 9 aya qədər bitirib, həkimdən tam sağaldığınız rəyini aldıqdan sonra hamiləlik planlaşdırmaqdır. Kişilər üçün isə vəziyyət bir qədər fərqlidir. Onların qəbul etdiyi dərmanların gələcək uşağın sağlamlığına genetik təsiri yoxdur. Amma partnyoru yoluxdurmamaq üçün infeksiyanın aktiv fazasının keçməsinin gözlənilməsi vacibdir. Bu, həm partnyorun sağlamlığı, həm də ailə qurmaq prosesinin təhlükəsizliyi baxımından çox mühümdür. Mövzunun ən önəmli hissələrindən biri isə xəstəliyi gizlətməkdir. Evlənmə ərəfəsində olan cütlüklər arasında vərəm diaqnozunun gizlətilməsi böyük bir səhvdir. Vərəm bugün 100% müalicə oluna bilən bir xəstəlikdir. Xəstəliyi gizlətmək yerinə birlikdə həkimə müraciət etmək, həm evliliyin sağlam təməllər üzərində qurulmasını təmin edir, həm də partnyorun profilaktik qorunmasına kömək edir. Bu, həm də qarşılıqlı etibarın qorunması baxımından mühüm əhəmiyyət daşıyır. Unutmaq olmaz ki, vərəm xəstəsi olmaq bir qüsur deyil, sadəcə keçici bir sağlamlıq sınağıdır. Bu sınaqdan alnı açıq və tam sağalaraq çıxmaq mümkündür. Ailə qurmaq, xoşbəxt bir həyat yaşamaq və sağlam övlad sahibi olmaq vərəm xəstələrinin də haqqıdır. Əsas olan xəstəliyə qarşı doğru yanaşma, tibbi qaydalara əməl etmə və cəmiyyətin yanlış inanclarını aradan qaldırmaqdır. Bu, hər kəsin öz əlindədir.